Bakı şəhəri İcra Hakimiyyəti Milli Şuranın 26 yanvar tarixinə təyin etdiyi mitingə icazə verməyib. Kanal 13-ün verdiyi xəbərə görə, qurum Milli Şuranın 19 yanvar mitingini əsas gətirərək qeyd edib ki, həmin gün Milli Şura tərəfdarları miting bitdikdən sonra asayiş qaydalarını pozub, nəticədə ətrafda yaşayan insanların rahatlığı pozulub. Bakı Şəhər İcra Hakimiyyətinin 19 yanvarla yanaşı, 20 yanvar günü yaşanan insidenti də misal gətirərək bildirib ki, 26 yanvarda mitingin keçirilməsi məqsədə uyğun deyil. Qeyd edək ki, mitingdən sonra Bakı Şəhəri Baş Polis İdarəsinin rəisi Mirqafar Seyidov mətbuata açıqlama verərək bildirmişdi ki, müxalifətin aksiyasında asayiş qaydaları pozulub. Buna görə də o Bakı Şəhər İcra Hakimiyyətinə xüsusi itham qaydasında müraciət edərək, İcra Hakimiyyətindən Milli Şuranın mitinginə razılıq verilməməsini istəmişdi. Miting təşkilatçıları isə nə miting zamanı, nə də mitingdən sonra heç bir asayişin pozulmadığını bildirib.